Payız ab havalı, payız hissiyle dolu bugün de. Biz istedik ki bugünkü əhvalımıza bir poeziya qataq. Poeziya deyəndə de bizim çok değerli şairimiz, yazışımız ve aynı zamanda Əməkdar İncəsənət xadimi Şöhrət Ordenli Baba Vəziroğlu bizim xatirimizə gəlir. Hoş gəlmişsiniz baba müəllim. Sabahınız xeyir. Daha yaxşı günlərdə görüşək inşallah. İnşallah. Baba müəllim, bugün biz əslində istirahətdən danışırıq. Bəzi insanlar üçün istirahət məhz poeziya ilə bağlıdır. Siz istirahətinizi necə dəyərləndirirsiniz? Ən yaxşı istirahət sizin üçün nədir? Mənə elə gəlir ki, elə ən yaxşı istirahət elə söz məqamına çəkər, payızdadır. Çünki payız ümumiyyətlə, çox vaxt şairlər payızı gözdən salır ki, belə ayrılıq aydı, düşüncə aydı, nə bilim, insanın qışa doğru getdiyi bir ərəfədir. Ama mənə elə gəlir ki, belki de fəsillərin içinde en məhsuldarı, en çok bəhrə verəni, belə en çok insanlara xidmət edən bir fəsil payızdır. Çünkü payıza kadar bütün təbiətin canlı aləmi ancaq bu bəhər ayına hazırlaşır. Təbii ki, yazda her şey təbiət yenilənir, təzələnir, yenidən doğulur. Yayda formalaşır, ama bütün barbəhərini payızda verir. Bilirsiniz, Tanrı ümumiyyətlə bütün canlı aləmi bənzər yaradıb. Yəni, hər şey başlayır, yetişir, bəhrəsin verir, solur və yenidən həyat davam edir. Necə ki, təbiətdə bu var, insan həyatında da həmən bənzərlik var. Mənə elə gəlir ki, insanın da ən yaxşı vaxtı, ən yaxşı məqamı elə payız çağlarındadır. Yenə təkrar edirəm ki, şairlər gözdən salıb ki, payız həmişə ayrılıq aydı. Nə bilim, insanlar bir-birindən ayrılır, insanlar depressiyaya düşür, yəni ki, qarşıdan qış gəlir. Amma mənə elə gəlir ki, belə deyil. Mən, indi siz bir neçə saatli buradasınız, səhər verilişdə baxa-baxa gəldim evdən. Amma bu saat bayırda elə gözəl hava var, inanın ki. Elə bir payız desələr ki, payız obrazını bizə görsət, bu saat çöldəki havanı, bax belə nümunə kimi göstərmək olar ki, bax payız havası budur. Nə istidir, nə soyuqdur. Gözəl, sərin bir, göyüzdə buluddur. Hər an yağış intizarındadır hava ki, yağa da bilər, yağmaya da bilər. Bu payızın gözəlliyidir. Qadın kimi. Bəs bayırdakı hava sizcə hansı şeir olar dindir? Mənim ümumiyyətlə, mən də o şairlərdənəm ki, biraz payızı çox belə küncə sığışdırmışam, çox qınanmışam. Ona görə şiirlərimdə həmişə o xət var. Ümumiyyətlə, şairlər üçün bu mövzu çox doğma və tanış mövzudur. Çünki bir daha təkrar edirəm ki, belə bir payızda birdən-birə, o buddizm zeyn fəlsəfəsində var ki, insan həqiqəti birdən-birə dərk edir. Birdən-birə payız, məhz payızda dərk edirsən ki, hər şey keçəridir, hər şey fanidir. Yəni, sənin üçün bu qənimət verilən həyatdan daha gözəl istifadə eləmək lazımdır, daha səmərəli istifadə eləmək lazımdır. Ancaq yaxşı yaşamaq üçün, insanlara yaxşılıq eləmək üçün bu müddəti sərf eləməlisin. Çünki ömür çox qısadır. Onu sən başqa işlərə xərcləsən. Sonra görəcəksən ki, əlində heç nə qalmayıb, qış gəldi. Əlimdə işinə qalmayıb. Elə istəyirəm bu ovqatda bir şeir oxuyum. Böyük məmnuniyyətlə qulaq asaraq. Elə bil dünəndi ömrüm baharı. Elə bil dünəndi ömrüm baharı. Bu gün də payızın yerlərə əsir. Dünyanı təzəcə anlayanda sən görürsən qış gəlib, qapını kəsir. Dünyanın hər dərdi ürəkdən keçir, hər ilin payına neçə dağ düşür. Ömrünün payızı qışı yetməmiş, bir də görürsən ki, saça ağ düşür. Baxıram, durnalar köçür qürbətə. İnsan özü də bir köçəri quşdur. Şirin bir yuxuydu ömrün baharı, bilməm necə gəldi. Necə soğuşdu, ömrün sarayından düşən daşları yenə o saraya kim hördü, getdi. Dünya pəncərədir deyən babalar, bəs o pəncərədən nə gördü, getdi. Yaşamaq
eləcə toy bayram deyil. Yaşamaq eləcə toy bayram deyil, həsrətdən üşüyüb, qəmlən yanırıq. Ömür dediyimiz bu son səfərdə görən nə itirib, nə qazanırıq. Gəlir xəyalıma nə qədər insan, qədim bir nəğməni salanda ya da bu dünya durduqca yaşamaq üçün nəğməyə çevrilir. İnsan dünyada dönüb xatirəyə yaşayır ya da dönüb xatirəyə yaşayır ya da. Bax belə bu payız düşüncələri. Bizi görsən insan yenə yox olmur. Yox olmur ya bir nəğməyə çevrilir, əbədi səslənir. Ya da ki, bir xatirə dönüb, o da əbədi yaşayır. Yəni, heç nə ölmür, heç nə yox olmur. Bu, məşhur həm də elmdə olan bir belə qanundur ki, dünyada heç nə yox olmur, heç nə itmir. Sadəcə formasını dəyişir. İnsan da həyatını yaşadı, o maddi, nə bilim, fiziki, cismani həyatını yaşadı, artıq mənəvi həyata çevrilir, nəğməyə çevrilir. Təsəvvür edin ki, bugün biz o qədim nəğmələrimizi, məhz qədim nəğmələrimizdən söhbət gedir, bugünkü nəğmələrimizdən yox. Təbii ki, onları insanı yaşatmır, o nəğmələr çox zaman insanı öldürür, bugün yaranan nəğmələr. Mən əsl nəğmələrdən danışıram ki, bugün küçələrə su səpmişəm, qulaq asanda. Təsəvvür edin ki, insan o elə bil o dövrə düşür, əsrlərdən o yana atlayır, o insanları görür, sanki o insanların müasiri olur. O nəğməni yazıb yaradan, ifa edən insanların əhatəsində olursan ki, yəni bir daha deyirəm ki, çox zaman biz dünyanın faniliyindən danışırıq, amma dünyada Tanrı dünyada heç nəyi fani yaratmayıb. Sadəcə müəyyən müddətdən sonra insan ümumiyyətlə hər şey formasını dəyişir, amma yaşamaq davam edir. Çünki həyat dövr eləyir. Həyat dövr eləyir. Həyat düz xəttlə getsəydi, A nöqtəsindən başlayıb B-də qutarardı. Amma həyat yer kürəsi kimi həmişə dövr edir. Ona görə də sonu yoxdur. Amma hər halda baba müəllim yenə deyir ki, yalançı dünya. Mən davam etdirəcəm. Böyük Füzulinin bir misrası var da ki, aldanma ki, şair sözü əlbəttə yalandır. Yəni, şair sözünə çox ciddi. Mən istəyərdim bu misrallarla davam etdirəyim. Nə gərək bu gözyaşları? Onsuz da olan olacaq. Bu dünya bizi aldadır. Nə desə, yalan olacaq. İnanma şirin dilinə. Hər arzu bir gün solasıdır. Hamını yola salacaq. Yalançı dünya qalasıdır. Sev deyib aldadır bizi. Arzular gözündə qalır. Elə ki, sevdi könüllər, o zaman ayrılıq salır. Hər bahar açılmaz güllər. Payızda solan olmasa, dünyanı sevmərik belə, bəlkə də yalan olmasa. Çox bəyəndiyim şeylərdən biridir. Çox sağ olun, var olasınız. Həqiqətən təsirlidir. Xoşbəxt olmaq üçün bir insan nə lazımdır? Valla, mən həmişə bu suala belə cavab verirəm ki, əvvəl bir jurnalistlərə adətən deyirəm də, təbii ki, müsahibə alan jurnalistlərə ki, bir xoşbəxtliyin reseptini siz mənə deyin ki, nədir xoşbəxtlik? Mən o parametrlər üzrə bəlkə cavab verə bildim. Amma dünyada elə bir resept yoxdur axı. Çünki 7 milyard yarım dünyada insan varsa, hərəsinin öz xoşbəxtliyi resepti var. Kimi bugün qəşən yeyib içdisə, özünü xoşbəxt sanır. Kimi dünya malını yeyir, gözü doymur və özünü bədbəxt hesab eləyir. Kimi bir şeir yazır, o bir qəzetdə, bir saytdə dərc olunanda dünyanın ən xoşbəxti olur. Kimisi sevdiyi bir insandan bir xoş seyma görəndə xoşbəxt olur. Kimisi dünyanı fəth eləyir, yenə bədbəxt olaraq qalır. Yəni, yoxdur resept. Yoxdur resept. İnsanın xoşbəxt məqəmləri var da. Yəni, xoşbəxtlik bir ömür sürə bilməz, bir həyat boyu sürə bilməz. Məqəmlər ola bilər. O məqəmlər kimdə, o dəqiqələrmi, anlarmı, kimin həyatında daha çoxsa, deməli, xoşbəxtdir. Mənim bir məşhur şeirimdə var da, bilirsiniz ki, gerçəkdir yoxsa yalan, gəlib keçdi nə zaman? Sevginin ömrü bir an, qalanı xatirədir. Yəni, biz də bəzən deyirik ki, ömrü boyu sevirik. Ömrü boyu sevmək mümkün deyil. Anlarla sevə bilərik. Amma bütün ömrümüz boyu o anları yaşadırıq. O anlara belə dirsəklənib, onu təməl bilib biz yaşayırıq. O anların üzərində yaşayırıq. Bəlkə də xoşbəxtlik o anların bir yox,
bir neçəsinin olmasıdır, çoxu olmasıdır. Bəlkə də yəqin buna rəğmən o anların olmaması insanın bədbəxtliyidir ki, onun həyatında heç anlar olmayıb. Nəinki günlər, aylar, heç sən demə anlar olmayıb. Onlar nə cür elə adi bütün canlılar kimi həyata gəlir, o cür də sakitcə köçüb gedirlər. O anların qədrini, nə bilim, ləzzətini, dadını bilmədən. Bəli, mənə elə gəlir ki, bədbəxt insanlar olardı. Sevən insan bədbəxt ola bilməz. Baxmayaraq ki, sonda o vüsalına yetişir, yetişmir, bu fərq etməz. Sevirsə, deməli onda Allah vergisi var. Çünki sevgi Allahın verdiyi bir nimətdir, onu sonradan qazanmaq mümkün deyil. Məncə, sevginin də ən gözəl tərənnüm eləyən sahə ilə ədəbiyyatı, poeziyadır, mən elə gəlir ki. Yəqin ki, çünki Allahın, gözəl cümlələrə tökmək, Allahın seçdiyi insanlardır. Bunlar təbii ki, ilk növbədə peyğəmbərlər gəlir ki, Allahın kəlamlarını insanlara çatdırırlar. Sonra onlardan sonra doğrudan dini kitablarda da var ki, peyğəmbərlərdən sonra şairlər gəlir ki, onlar da Allahın kəlamlarını insanlara çatdırırlar. Çünki Allah bütün yeryüzündə olan hamıya o ismarışları verə bilməz. Onu peyğəmbərlər və şairlər vasitəsilə çatdırır ki, bax, mən belə buyururam, mən belə məsləhət görürəm. Bax, insan belə yaşamalıdır. İnsana qısa bir ömür verilib ki, o ömrünü ancaq yaxşı əməllərə sərf eləsin. Bax, belə. İnsan elə iş tutar, danışsan dilə gəlməz. Ən dahi aktyorlar orala girə bilməz. Qaldırın pərdələri. Görək kim kim edidir. İblis mələk donunda tülkülər həccə gedir. Amma bu misra yerinə düşür ki. Riyakar insanlara toxunmasınız. Həqiqətən də ümumiyyətlə cəmiyyətimizdə kifayət qədər riyakar insanlarla qarşılaşırıq, siz də qarşılaşmışsınız. Qarşılaşıram. Amma bir şey deyim sizə ki, çox qəribədir, məndə bir öncə görənlik də var deyəsən. O şeir çoxdan yazılıb da, çoxdan yazılmış şeir. Onda tülkülər həccə gedmirdi. Mənim bu fantaziyamdır. Və bəlkə deyilib sanki belə birdən dərk eləmişəm ki, haçansa bu axın olacaq. Haçansa axın doğrudan da həyat göstərdi ki, elə daha çox möminlərdən daha çox elə həccə gedən tülkülərdir. Baba müəllim, biz daha bir şeyin istəyərdik sizdən. Yenə faiz. Bir təsirli bir, o hamısı təsirli dedi, valla elə olsun, olsun, faizdən olsun. Bir kupletini deyək və verilişimizi yekunlaşdıracaq, hörmət tamaşaçılar, bu notlarla. Bir kuplet deyim. Hə, yaxşı, yaxşı. Onda elə xatirəni deyim tezdə. Niyə yanır bu ocaq? Yanıb, külü qalacaq. Bilmirəm nə olacaq. Olanı xatirədir. Gerçəkdi, yoxsa yalan? Gəlib keçdi, nə zaman? Sevginin ömrü bir an, qalanı xatirədir. Qalanı xatirədir. O bizim verilişimiz də xoş bir xatirə çəkdir. Biz də sizinlə bunu paylaşdığımız, bizim üçün xatirə qalan bu verilişdə gəldiyiniz üçün təşəkkür edirik sizə. Dünyanın axırı deyil, inşallah yenə görüşərik. İnşallah, baba müəllim, dənə təşəkkür edirik sizə.